Dostlar ve değerli izleyiciler, yeni videoda hər birinizi salamlayıram. Həqiqətən çəkməyim üçün mövzular çoxdur. Yəni çatdırdığım qədər, bacardığım qədər onları çəkməyə davam edəcəm inşallah. Həmişə videolar olacaq və bugün də Memrise proqramında olan bəzi linkləri yerləşdirəcəm. Onları aşağıda yerləşdirəcəm. Məsələn, bəzi sözlər var Azərbaycan İngilisən, Azərbaycan İngilisən Türkiyə tərcüm olunub. Yəni bəzən dostlar elə lüğətlər axtarır deyə mən sırf onları paylaşıram. Məsələn, onlardan biri budur. Məsələn, 504-də tərcümə olmuş variantı var, aşağı yerləşdirəcəm. Ramazani lüğəti var, onu da tərcümə olmuş variantını yerləşdirəcəm. Amma burada bir qardaşımız, tanımıram kimdir, Amin Ağayev adlı bir cümə ilə məxsusdur və bu şəxs tərəfindən yaradılıb. Mən özüm şəxsən bəyəndim, çünki demək olar ki, düzgün tərcümə və bir çox, necə deyim, insanlar var ki, onların vaxtı olmur nəyisə tərcümə eləməyə, söz öyrənərkən tərcümə eləməyə. Onlar üçün bu lüğətlər həqiqətən də yaxşıdır. Yəni, normal şəkildə tərcümə olunub və belə proqramlar, belə linkləri çoxdur, aşağıda yerləşdirəcəm. Sadəcə, əgər siz istəsəz, necə deyim, Memrise proqramını yükləyə bilərsiniz. Memrise proqramında bunları sizə onlar şəkildə təqdim edəcək və bu sizin üçün həqiqətən çox rahat olacaq. Yəni, bunu öyrənmək artıq sizin üçün çox bir easy formata keçəcək. Aşağıda yerləşdirəcəm, aşağıda rahat şəkildə linkləri götürə bilərsiniz.